İran səfirliyinin persona non grata elan edilən diplomatlarının Azərbaycandan çıxarılması üçün prosedur qaydalarının yerinə yetirilməsinə başlanılıb. Həmin diplomatlar Mirmahdi Mirsalampur Şərif, Qurbanəli Purmərcan Varcovi, Hadı Moğadam və Əskər Bahari Xoşmənzərdir. Qeyd eləyək ki, aprelin 6-sında İranın Azərbaycandakı səfirliyinin 4 əməkdaşı persona non grata elan olunub. Onların ölkəni tərk etməsi üçün 48 saat vaxt verilib.